Rusiya Daxili İşlər Nazirliyi Moskvanın Novoyasinski prospektində yerləşən otellərdən birində adam öldürməyə cəhd və qanunsuz silah saxlamaqda şübhəli bilinən iki Azərbaycan vətəndaşının yaxalandığı anın görüntülərini yayıb. Söhbət bu il yanvarın 28-də Nijnevartovsk şəhərində kriminal avtoritet Talih Əliyevə qəsd edən 23 və 39 yaşlı azərbaycanlı killerlərdən gedir. Qeyd olunur ki, Nijnevartovskın Marshal Zhukov küçəsində 39 yaşlı şəhər sakini evinin qarşısında güllələnib. O ağır yaralı halda xəstəxanaya yerləşdirilib. İstintaqa görə suiqəstin sifarişçisi Lotu Quli kimi tanınan qanuni oğru Nadir Səlifovdur. O, Nijnevartovsk bazarlarına nəzarət uğrunda Talih Əliyevi güllələtdirib. Faktla bağlı cinayət işi açılıb. Hadisədə şübhəli bilinən daha bir nəfər beynəlxalq axtarışa verilib. Bu arada Maş Telegram kanalı suiqəstlə bağlı yeni məlumat əldə edib. Bildirilir ki, Lotu Qulinin Rusiyada müvəkkili Vasif Dünyamaliyev Xantamansisk Muxtar vilayətinə gələrək yerli bazarlara nəzarət üçün razılaşma əldə etmək istəyib. Lakin o, avtoritet Talih Əliyevdən rədd cavabı alıb. Bundan sonra tərəflər arasında gərginlik yaşanıb. Vasif Dünyamaliyevə tabi olan Malış ləqəbli Asif Əliyev yanvarın 23-də Talih Əliyevlə görüşərək ona artıq biznesini Lotu Quliyə təhvil verməli olduğunu deyib. Talih isə Vasifi qovaraq Nijnevartovska yaxın durmamağı bildirib. Bundan sonra Malış Talihin işini görmək üçün iki killerlə danışıb. Növbəti günlərdə Talih Əliyevə qarşı suiqəst cəhdi olub deyə məlumatda vurğulanır.